müharibə vaxtı, müharibə vaxtı, bax hamısı bu güllə izləri hamısı görsənir. Bax o evlərin hamısında güllə izləri açıq aşkar görsənir. Novruzdan təzəcə çıxmışdıq. Aprel ayının əvvəli idi. Çəkiliş qrupu ilə Cocuq Mərcanlıya gedəndə hava o qədər isti idi, deyərdən yay gəlib, özdə vaxtından xeyl əvvəl. Onu da bilirdik ki, belə havaya aldanmaq olmaz. Bir neçə saatdan sonra göy guruldayacaq, şıdırğı yaz yağışı başlayacaq və torpaq üzərində təmizləmə əməliyyatları məcburən dayandırılacaq. Odur ki, əməliyyatları gözümüzlə görüb çəkmək üçün tələsmək lazım idi. Bizə təhlükəli zonada bələdçilik edəcək Natiq Əsədovdan bir qədər naşılığa yol verib rütbəsini xəbər aldıq. Dedi, bizdə rütbə olmur, bizə əməliyyatçı deyirlər. 2002-ci ildən anam ataşılığına gəlmişəm. İlk qəbul olunan gündən texniki tədqiqat qrupunda çalışıram. 2005-ci ilə qədər texniki tədqiqat qrupunun rəhbəri işləmişəm. 2005 indiki günə qədər də texniki tədqiqat qrupunun supervizor işləyirəm. Tamamilə doğrudur. Onlardan bir çoxuna hətta cərrah da desək səhv etməlik. Necə ki, cərrah həkimlər xəstə üzərində əməliyyat aparır. Onlar da yaralı torpağın üzərində beləcə əməliyyat aparıb, onun bağrından kimlərinsə, hansısa günahsız mülki şəxslərin ölümünə səbəb olacaq, minaları aşkar edib zərərsizləşdirirlər. Onlar gizlənmiş, gözə görünməz ölümü tapıb üzə çıxarır və ona qəribə bir kinayə ilə kənardan baxmaq imkanı yaradırlar. Beləliklə bizi qarşıda, yağışdan əvvəl mülayim aprel günündə, düz bir il bundan əvvəl qızğın döyüşlərin getdiyi Lələ Təpə yüksəkliyinin döşündə yerləşən Cocuq Mərcanlıda təmizləmə əməliyyatı gözləyirdi. Anam abbreviaturasının ingilis dilindən tərcüməsi belə alınır. Azərbaycan Respublikası ərazilərinin minadan təmizlənməsi üzrə Milli Agentlik. Bu təşkilat 1998-ci il 18 iyul tarixində Azərbaycan Respublikasının prezidenti Ümummilli lider Heydər Əliyevin imzaladığı 854 saylı sərəncamı əsasında ərazilərin yenidən qurma və bərpa komitəsinin nəzdində yaradılmışdır. Bu rəsmi tarixdir. Amma gəlin görək, belə bir təşkilat hansı real ehtiyacla bağlı olaraq meydana gəldi. Eyni sualla Anamanın icraçı direktoru Qəzənfər Əhmədova müraciət etdik. 1998-ci ildə Azərbaycan Respublikasının prezidentin, Allah rəhmət eləsin, Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə agentlik yaradılmışdı. 99-2000-ci illərdə tam olaraq fəaliyyətə başlamışdı. Bugün agentliyin 622 işçisi var. Biz işləyirik Füzuli, Cəbrayıldı, Ağdam, Ağcabədi, Tərtər, Xocavənd, Göranboy, Göygöl, Aqstafa rayonlarında daimi işləyirik. Bir də əlbəttə ki, bu aprel hadisələrdən sonra, keçmiş il aprel hadisələrdən sonra biz bir neçə xüsusi təyinatlı qruplar yaratmışıq.
Hansı ki 102, 112 Daxili İşlər Nazirliyi, Fövqəladə Hallar Nazirliyinin məlumatlarının əsasında və əlbəttə ki, yerli icra orqanlarının məlumatının əsasında operativ olaraq bizim əməliyyat qruplarımız hadisə yerlərinə çıxır və hansısa yerdə aşkar olunmuş partlamamış hərbi sursatlar, minalar, bombaları zərli olan tədbirləri görüb həmin əşyaları zərsizləşdiririk. Statistikaya uyğun olaraq 2016-cı il ərzində bizdə 577 əməliyyat çıxışı olub. Bu xüsusi təyinatlı əməliyyat çıxışları olub. Onlardan 44 çıxış Daxili İşlər Nazirliyi 102 xidməti zəng mərkəzindən daxil olub. 106 çıxış Fövqəladə Hallar Nazirliyi böhran vəziyyətlərində onların mərkəzdən olub. Rayon polis şöbəsinin çağırışına görə əsas bir çıxış olub. Bir də rayon icra hakimiyyətinin məlumatına əsasən 426 çıxış olub. 2017-ci il ərzində, yanvarın 1-dən 80-dən çox əməliyyat çıxışı bizdə olub. Biz həmin bizim əməliyyat qruplarımız həmin ərazilərə gedib aşkar olunan mina və partlamamış hərbi sursatları dərhal zərsizləşdirib yerli əhalinin təhlükəsizliyini təmin etmişik. Və bu 19 il ərzində Azərbaycan Respublikasının ərazisində biz 40.200 hektar yer təmizləmişik. Bu çox böyük rəqəmdir. 1997-ci ildə Ottawa saziki və yaxud sənədlərdə qeyd edildiyi kimi piyada əleyhinə minalardan istifadə olunmasının, bu növdə olan ehtiyatların yığılmasının, onların istehsalının, ötürülməsinin qadağan edilməsi və məhv olunması haqqında beynəlxalq konvensiya qəbul olundu. Sahədə əməliyyat işləri ilə tanış olmasından əvvəl biz bu tarixi razılaşma ilə Azərbaycanda ANAMA-nın fəaliyyəti başlaması arasında nə dərəcədə əlaqə olması haqqında öyrənmək istədik. Azərbaycan Respublikası Ottawa konvensiyaya imza atmayıb, buna görə ki, bizim imkanımız yoxdur indi. Bildiyiniz kimi, Azərbaycan Respublikasının 20%-in ərazisi zəbt olunub, işğal altındadır və bugün əməliyyatlar atışma da gedir orada və biz müharibə, faktiki olaraq müharibə şəraitindəyik. Dünyada olan mina problemlərinin və onların törətdiyi fəsadların arasında aradan qaldırılması üçün dünya birliyi belə deyək də öz səylərini bütünlüklə bu işlərə həsr elədilər və çox böyük işlər görüldü bu müddət ərzində. Yəni bu işlərin standartlaşdırılmasından tutmuş, bu minaların tətbiqini qadağalardan tutmuş, yəni çox böyük işlər, yəni insanların maarifləndirilməsi, onların mina qurbanlarının reabilitasiya olunması, onlara müəyyən bir cəmiyyətə inteqrasiya olunması. Dünyada bu odlu silah, yivli silah, odlu silah çıxandan bəri bu mina təmizləmə prosesi dünyada başlayıb. Çünki Çin ölkəsində barıt icad olunandan sonra onlar da mina icad eləyiblər. O gündən bu günə bu mina təmizləmə əməliyyatları rahatdır gedir. Çünki mina bütün dünyanı ondan başlamışdı cənginə almağa.
Hətta öz çəpərlərini də belə o vaxtı mina ilə onlar elə bir çəpərə almışlar. Qorumaq üçün. Başqa şeylərdən, tayfalardan qorumaq üçün minalardan istifadə edilmişlər. Deyirlər ki, məsəl üçün, kətdə kim onu bilə bilər? Məsələn, deyirlər ki, bu yaxşı o işi bacaran bir mütəxəssis. Belə bir şey olub. Sonra o yavaş-yavaş inkişaf getdikcə bu mina təmizləmə mövzu başlayıb bu formalaşmağa. Natiq müəllimin dediyi kimi, mina təmizləmənin şah üsulu əllə aparılan işlərdir. Amma bu üsul etibarlı olduğu qədər də mürəkkəbdir və xüsusi təcrübə tələb edir. İlkin olaraq Cozuq Mərcanlı ərazisi kəndin öz ərazisini təmizlədi, təhvil verdi tikinti şirkətinə. İndi isə hal-hazırda Cozuq Mərcanlının otlaq ərazilərin, təsərrüfat ərazilərini təmizləyir ki, gələcəkdə ora köçən yerli sakinlər bu ərazilərdən istifadə edə bilsinlər. Əkin biçin üçün istifadə edə bilsinlər. Çox gözəl. Və o gələcək təxminən neçə vaxtı bitəcək? Bu planlaşdırılıb ki, may ayının 9-una kimi bu ərazilər təmizlənib istifadəçilərə təhvil verilsin. Hələ başqa bir təmizləmə üsulları da var. Düzdür, bizdə tədbiq eləmirlər onu. Çanlardan istifadə edirlər. Çanları da örgədirlər, buraxırlar sahəyə. Onlar da çıxıb barada gedib otururlar, məsələn, sahənin içində. Baradın iynə örgədirlər. Yəni bizdə yoxdur. Bizdə sadəcə indi tədbiq olunan üsul itlərlə təmizləmə üsuludur. Bu itlər, əgər belə demək mümkünsə, ingilis dillidir. Onlarla biz vərdiş etdiyimiz qaydada danışa bilmərik. Hər halda paşo, kamye, dial-up sözlərini anlamır və buna heç reaksiya da vermirlər. Amma bizim çəkiliş kamerasına o andaca reaksiya verdilər və etiraz əlaməti olaraq işləməkdən, yəni mina axtarmaqdan imtina etdilər. Təlimçi və əməliyyatçılar ingilis dilində onlara nə qədər göstəriş versələr də, itlər əməl etmir, işdən yayınırdılar. Məcbur olub, çəkilişi uzaqdan aparmalı olduq. Hətta təlim meydançasında da it bizim iştirakımızdan narahat olur, əsəbləşirdi. İndi hal-hazırda, demək olar, bizdə 24 dənə milli itimiz var. Hal-hazırda onlar işləyirlər, sahədədirlər. Bu yaxınlarda imtahandan sonra bir 10 dənə də it çıxacaq. Haradasa 30-35 dənə it olacaq sahədə. Milli itimiz. Lan yedizdirilməsi necə? Royal kanin veririk. Hər itin öz qramı var. Balaca itə az verirlər. Gördünüz də orada balaca itlər də var, böyük itlər də var. Bax, bələnçi balaca şey qoyuruq. Deyib bu boyda. O partlayış isi verir. TNT. TNT-nin isini verir. O ora çatan kim oturmalıdır. Bugün əməliyyat sahəsinə çıxmayan itlərdən biri ilə təlim keçirilir. Otların arasında test xarakterli partlayıcı qurğu gizlədilir. Ha, düz gəlin, düz gəlin. Kənardan hamımız maraqla itin testi tapıb-tapmayacağını izləyirdik. Əlbəttə ki, tapdı. Right sock, easy boy, easy, bravo. Mina tapıldı. Amma sahəyə çıxıb doğruşu minaları tapmaq üçün hələ çoxlu belə sınaqlardan keçmək lazım gələcək. Hələ təlimlər davam edir. İndiyə qədər çoxlu mina tapıblar. Nə danışırsınız? Haradasa, mən burada 15 il işləyirəm. Opsi demək olar haradasa bir 10-a yaxın. Necə 10-a yaxın? 10 minə. 10 minə yaxın mina tapılır. Tək mina tapmırlar axı. O hərbi sursatlar, partlamamış hərbi sursatlar, nə bilim güllə, nə bilim snaryat. Keçmişdə döyüşlər getmiş. Bugün isə ümid edirik ki, uzun-uzun illər boyunca
davam edəcək dincilik, əminamanlıq dövrünə qədəm qoymuş yaralı torpaqlarda aparılan təmizləmə əməliyyatlarında daha bir mühüm üsuldan istifadə olunur. Mexaniki mina təmizləmə üsulundan. Bunun üçün robot maşınlar 50 metr aralıdan putla idarə olunur. Hətta 50 metr aralıda dayansa da, belə maşını idarə edən əməliyyatçı daim ayıq sayıq və diqqətli olmalıdır. Hər an nə isə baş verə bilər. Biz isə kənardan bu mənzərəyə baxdıqca düşünürdük ki, yer üzündə insan yeganə varlıqdır ki, özü-özü üçün problemlər yaradır. Sonra da onların aradan qaldırılmasından ötürü bu qədər çalışmalı, zəhmət çəkməli olur. Və qarşıda hələ nə qədər torpaqlarımızın işğaldan azad olunması, nə qədər azad olunan torpaqların bax beləcə təmizlənməsi gözləyir bizi. Yaşlı nəsildən olan yerli adamlar barmağı ilə Lələ Təpəni göstərib deyirlər ki, bax ora müharibədən əvvəl ilin bu vaxtında qıpqırmızı olardı. Əslində Lələ yox, Laləli Təpədir o yerin adı. Amma illərlə düşmən topla, mərmi ilə o yerə o qədər dağ çəkib ki, indi orada lalə nə gəzir. Amma gəlin ümid edək ki, bir gün yenə bu təpə yaz fəslində qıpqırmızı olacaq və yenə ora laləli təpə deyəcəklər. İnşallah qarşıda anamanı işi çoxdur. İndikindən qat-qat, 10-100 dəfələrlə çox olacaq. Qoy cocuq mərcanlı bu uzun azadlıq və təmizləmə yolunun, böyük qayıdışın başlanğıcı olsun. Hələ işlər davam edir. 2017-ci ilin may ayına qədər bu sahələr tamamilə bir qarış nədir, hətta 1 millimetrinə qədər tərtəmiz olmalıdır. Cocuq mərcanlıda yenidən qurma işləri gedir. Burada kiçik, hətta müasir tipli qəsəbə hazırlanır. Bunlardan başqa bu sahələrdə əkin becərmə işləri bərpa edilməli, müharibədən əvvəl olduğu kimi bu yerlərdən bol-bol məhsul götürülməlidir. Hal-hazırda 6 ədəd mina təmizləyən maşınımız var. Bunlardan 3-ü Slovakiyanın istehsalı Bazena 4 markalı, 2-si Bazena 5 markalı və biri Xorvatiyanın istehsalı olan MV4 markalı mina təmizləyən maşınlardır. Onu demək istəyirəm ki, mexaniki mina təmizləyən maşınlar mina təmizləmə əməliyyatlarına qısaldılmasında çox böyük yardımlar göstərir. Belə ki, sahənin tez bir zamanda təhlükəli sahənin qısaldılmasında önəmli rolu var mina təmizləyən maşınları. Mina təmizləmə əməliyyatlarında, yəni ki, mina xəttini tapmaqda mina təmizləyən maşınlar köməkli edir. Çocuq mərcanlı əməliyyatları Anamanın yaxınlıqdakı Horadiz regional bazasının nəzarəti altında aparılır. Horadiz bazasının uzun bir tarixi var. Bu tarix və burada aparılan təlimlər haqqında bizə məlumat verdi. Və bu gördüyünüz bu bazada yüzlərlə minaxtaran yetişib. Yüzlərlə mütəxəssislər yetişir. Bəli, yəni söhbətimiz gedir 2000-ci ildən bu günə qədər. Anama artıq bütün demək olar ki, xarici mütəxəssislərdən azad olub. Artıq bu gün Azərbaycanın bütün sahələrində, humanitar mina axtarma aksiyasında Anama bütün sahələrdə özünü milli ixtisaslaşmış kadrların yetişdirir və bu gün artıq onlar töhfə verməkdədir. Və töhfələri də heç də beynəlxalq
instruktorlardan, beynəlxalq spesialistlerden, yani beynəlxalq o təcrübəsi olan insanlardan geri qalmaqda deyil. Əksinə, onlardan qat-qat da üstündür. Anama mütəxəssisləri əvvəlcədən təyin olunduğu kimi cocuq mərcanlıda təmizlənmə əməliyyatlarını 126 gün ərzində başa çatdırdılar. İyun ayının 14-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Cəbrayıl rayonunun yenidən qurulandığı qədim kəndinə gəlib görülən işlərlə tanış oldu. Bundan başqa kəndin sakinləri ilə görüşdü. Bu filmin çəkilişlərini Anamanın Bakıdakı ofisində davam etdirərkən artıq cocuq mərcanlıda işlər tamamilə başa çatdırılmışdı. Artıq bu yerlər təmizlənmişdi. Yeni sahələrdə qızğın işlər aparılmaqda davam edirdi. Cəbhə boyu rayonlarda bütün məktəblərdə dərslər təyin olunub, hər həftə dərs keçirilir şagirdlərə və 600 mindən çox ümumi 18 il ərzində şagird üçün belə dərslər keçib məlumatlandırılıb. Bu çox böyük və önəmli işdir. Buna görə ki, həmin şagirdlər evə gedib həmin dərslərə hazırlayanda öz valideynlərə də məlumat verirlər. Mina təmizləmə prosesi ancaq sıx mina təmizləmə işi ilə qurtarmır. Bu mütləq və mütləq şəraitdə yerli əhali ilə məlumatlandırılmalıdır. Yəni təkcə məktəbləri yox, həm də böyüklərlə. Böyüklərlə də bizdə belə proses var ki, bizim işçilərimiz kəndlərə gedirlər, böyüklərlə də onları küçədə qarşılayıb onlarla məlumatlandırırlar. Anama təkcə Ermənistanla döyüş aparılan torpaqlarda deyil, eyni zamanda müharibədən xeyli uzaqlarda yerləşən məkanlarda da təmizləmə işləri aparır. Bu işlərin hansı zərurətdən yarandığı haqqında sualımıza Anamanın rəhbərliyi və mütəxəssislər belə cavab verdilər. Gördüyünüz bu qırmızı xətt boyunca cəbhə bölgəsində bu azad olunmuş ərazilərdir ki, işarələnib. Yəni buradan biz Xocavənddir, Ağzabədi Ağdam istiqamətinə, ondan sonra gəlir Tərtərdir və bizim ikinci bir böyük bazamız Giranboy ərazilərinə əhatə eləyir. Bizim bazamız Göygöldə yerləşir, ikinci regional təlim bazamızdır ki, bu beynəlxalq təlimlərin keçilməsi üçün budur. Və qeyd elədiyim kimi, Axtafa Salaoğlu ərazisi isə o ərazilərdə həmən dediyim Sovetlər ordusundan qalmış hərbi susatların ambarı olmuşdur. Həmçinin də qeyd eləmək istəyirəm ki, bu Ceyrançöl, Sovetlər dönəmində bu Samux rayonu ərazisinə qədər olan bir ərazi Sovetlər dövründə müxtəlif təyinatlı poligonlar kimi istifadə olunmuşdur. Yəni tank poligonu, avia poligon, yəni bütün demək olar ki, Sovet ordusunun bu Samuxdan başlayaraq Gürcüstan sərhədinə qədər ərazilər, boş ərazilərdə bunlar müxtəlif döyüş susatlarının sınaqlarını keçirmişlər. İndi həmin ərazilərdə bizim Azərbaycan dövləti ilə NATO arasında bağlamış müqavilə əsasən, həmin ərazilərdə biz indi təmizləmə əməliyyatlarını davam etdiririk. Bu çox böyük bir proyektdir. Demək olar ki, NATO-nun tarixində bu, demək olar ki, onların verdiyi qiymətə görə ən yaxşı layihələrdən biri hesab olunur. Biz insanlar ta qədim dövrlərdən torpağı ana ilə müqayisə etmişik. Ana torpaq bizə heç nəyi əsirgəməyib, bizi öz qoynunda bəsləyib, böyüdüb, bizi qidalandırıb, biz ayaqlarımızın altında torpağı hiss edərkən özümüzə arxayınlaşmışıq
mətinləşmiş, göylərə, ucalıqlara can atmışıq. Nə qədər ucalsaq da, yenə insan deyilən anlayış torpaqdan ayrı ola bilməz. Amma əvəzində bəşər oğlu torpağı daim istismar etməklə yanaşı, onu daim bitib tükənməyən müharibələrlə yaralayıb, bəzən zəhərləyib, bəzən də onu minalamaqla torpağı əsir edib. İnsan xoşbəxtliyini, əmin amanlığını, firavanlığını və ən nəhayət dolanışığını yalnız torpaq üzərində tapa bilər. İnsan doğulduğu atalarının, babalarının, ulularının nə vaxtsa gəzib yaşadığı, indi isə uyuduğu torpaqlarda əmin arxayın, asudə gəzməklə insan olur. Hələ bizim işğaldan və əsirlikdən xilas edəcəyimiz, təmizləyib üstündə asudə gəzəcəyimiz torpaqlarımız çoxdur. Hələ anamanı qarşıda böyük işlər gözləyir. Biz isə ona uğurlar arzu edirik.